keçirilməsi haqqında yoxdur. Çox sayda qan ləkələrmiş foto şəkillərə və yaxınları tərəfindən verilmiş işlətmələr olmaqda boğaz ahiyyəsində bıçaq həsarəsi barəsində həbs qəsirin can tədbəsi. Cinayət məcəlləsinin 120.1-2 qəsirə adam atama maddəsi ilə tam sübut edilir. Yanvarın 5-i gecə saat 1 radələrində Rəsulzadə qəsəbəsindən kliniki tibbi mərkəzə bıçaq yaraları ilə Anar Tağıyev və Ziyad Əkbərov daxil olublar. Tağıyevi müayinə edən həkimlər artıq onun öldüyünü bildiriblər. Araşdırma aparılarkən məlum olub ki, kütləvi dava Eldar Babayev küçəsində baş verib. Rayon Polis İdarəsi və Rayon Prokurorluğu əməkdaşlarının istintaq əməliyyat tədbirləri nəticəsində həmin qəsəbədə yaşayan Vüqar Babayev və Orxan Binnətov saxlanılıblar. 2020-ci il yanvarın 5-i gecə saat 3 radələrində kliniki tibbi mərkəzdən Binəqədi rayon 7-ci polis bölməsinə bıçaq yarası ilə daxil olan və dünyasını dəyişən 1988-ci il təvəllüdlü Anar Tağıyev barəsində məlumat verilib. Araşdırma zamanı məlum olub ki, hadisə Rəsulzadə qəsəbəsi Eldar Babayev küçəsi 18 ünvanında yerləşən avtoyuma məntəqəsinin yaxınlığında baş verib. Təhlükəsizlik kamerasına baxış keçirilib, hadisə yerinin sxemi tərtib edilib və foto şəkillər çəkilərək baxış protokoluna əlavə olunub. Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Anar Tağıyevin ölümünə sağ sağrı nahiyəsindəki təşkilmiş yara nəticəsində inkişaf edən kəskin qan itirmə səbəb olub. Qanında etil spirti və narkotik maddələr aşkar edilməyib. Hadisədən 2 gün sonra Bakı şəhər sakinləri 1998-ci il təvəllüdlü Vüqar Babayev və 1993-cü il təvəllüdlü Orxan Binnətov prokurorluğa gələrək təslim olublar. Ayın 8-də 1996-cı il təvəllüdlü İlkin Xəlilli saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Əməliyyat və Statistik İnformasiya İdarəsindən verilən tələbnaməyə görə Nəsimi rayon məhkəməsinin 2013-cü il tarixli hökmünə əsasən Cinayət Məcəlləsinin 29.177-ci oğurluğa cəhd maddəsi ilə Vüqar Babayev barəsində valideyn nəzarətinə vermək növündə tərbiyəvi xarakterli məcburiyyət tədbiri tədbiq edilir. İstintaqla müəyyən edilib ki, yanvarın 5-i saat 1 radələrində Vüqar Babayev tanışları Orxan Binnətov və İlkin Xəlilli ilə birlikdə Rəsulzadə qəsəbəsi Eldar Babayev küçəsi ilə evlərinə doğru piyada hərəkət ediblər. Bu vaxt yanlarından keçən Anar Tağıyevin çiyninin Orxan Binnətova toxunması ilə əlaqədar aralarında sözlü mübahisə yaranıb. Məsələni aydınlaşdırmaq məqsədi ilə 18 saylı binanın qarşısına gəldikdən sonra dava başlayıb. Üzərində olan bıçaqdan istifadə edən Vüqar Babayev, Anar Tağıyeva və sonuncunun tanışı 1985-ci il təvəllüdlü Ziyad Əkbərova xəsarətlər yetirib. Nəticədə Tağıyev dünyasını dəyişib, Əkbərov isə xəstəxanaya yerləşdirilib. İş üzrə dindirilmiş Vüqar Babayev bildirib ki, yanvarın 4-ü saat 22 radələrində məhəllədə yaşayan dostları Orxan və İlkinlə görüşüb. Bir az keçmiş, Orxanın Fatimə adlı yoldaşı dönər yemək istədiyini deyib. Avtomobili olmadığına görə o Əli adlı dostuna zəng edib. Sonuncu Şadlıq Sarayının qarşısına gələndən sonra 4-cü mikrorayona gediblər. Orxan dönər alıb və Əli gətirib, onları Eldar Babayev küçəsində 9 mərtəbəli bina ilə üzbəüz olan avtomobil yuma məntəqəsinin yanında düşürdüb. Küçə ilə evlərinə doğru bir az piyada hərəkət edib, İlkin və Orxanla sağollaşıb. Ayrıldıqdan 1-2 dəqiqə sonra səsküy eşidib geri dönüb. Qaydanda bilib ki, Orxan tanımadığı şəxslə çiyin-çiyinə deyib və buna görə mübahisə başlayıb. Bayram günləri olduğundan səbirli olmasını, hər kəsin çıxıb öz evinə getməsini məsləhət görsə də, Anar təqidlə əsas yola çıxmaqlarını və orada söhbətlərini davam etmələrini bildirir. Telefonla kiməsə zəng edib, ucadan qayıt geri, söhbətim düşüb deyib. Ağ rəngli Hyundai markalı avtomobil gələn kimi Anar qabaq oturacağa eləşib. Orxandan maşına oturmasını tələb edib. Dostu sağ arxa qapını açıb eləşib.
bu zaman ilkin onların iki nəfər olduğunu və heç yerə getməməsini bildirib. Orxan fikirləşib, tez avtomobildən düşür. Nəqədər rəhmət raporunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə istintaqa aparılan 20.0046.002 nömrəli cinayət işi üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə şübhəli şəxs qismində tutulmuş Babil Vüqar Elçinoğlunun ifadəsinin yerinə yoxlaması istintaq hərəkətinə 8 yanvar 2020-ci il saat 16:30-da başladıq. Baş vermiş hadisəni bağla deyə bilərsiniz. Gedirdik, Orxanın sinində. Orxanın sinində idi. Orxanın da dönər vardı. Mən məhlənin sinində dönmüşdür. Orxan oğlan səslədi, dedim ki, prediyə var. O da tüfəndi ki, nə olub, qaçıb dönər əzildi. O momentdə mən qaçdım qalan məhlədən. Qaçı özün əzilmədim, belə. Orxan dedi ki, mən özümü niyə əzilim? Deyə bir dəncə bura yolun qıralmasa. Dedim ki, nə olub, yolun qıralma, nə olub, silmdə, burada yolun qıralma getməli nə var ki? Cöp telefonu çıxartdı, qaçı üçünüzdə gəlin yolun qıralma. Üç nəfər idi bizdə. Kim idi üçün? Orxan idi kim mən? Cöp telefonu kimə sevildi ki, bir dənə gəlin yolun qıralma. Qudar babayı, hadisəyəli buradır mı? Qeyd edim ki, şübhəli şəxs hadisənin foto qəsəbəsi kimi göstərsə də, hazır ki, ərazi, deməli, Məhməd Əmin Rəsulzadə qəsəbəsi, Eldar Babayev küçəsi, 18 nömrəli binanın qarşısıdır. Biz Əlisi burada düşürtdük. Evet. Buradan hara hərəkət elədiyiz? Orxan. Kimlə? Orxan mənim üçün. Hansı istiqamətdə hərəkət öz göstərəcəyiniz? Davam edin. Ben buradan kini dönürdüm. Orxan girdi buralarda. Ben de kini dönmüştüm. Ne zıbzadan alışın? Oğlan da oralara çatmıştı. Orxan arkadan seslerdi ki, kardeş biraz yavaşla elinde dönen elcildi. Ne oldu ki Orxan o sesler? Orxana çiğni deydi, çiğin vurdu getdi. Böyle yer var idi, hiç etmeye. Çiğin vurdu getdi. Akşam vakti. Orxan da kardeşi yavaş oldu, elinde dönerdi. Kardeşi dönər əzildi, qaçı ki, nə olub, gəldi yaxın Orxana, nə olub, özün əzilmədin ki, belə, Orxana qaçı ki, özüm niyə əzilir? Qaçı babşım gəbi dən yolumdur, ana Orxana. Kim dedin o? O birisi oğlan, Timur gedən oğlan. Kimə dedi? Orxana, qaçı ki, yolumdur, ona Orxan o tərəfdə getmişdir ki, bu da beləntinə girdi, mən də arxasını səzəndim. Orxana tərəf edildi? Orxan bu tərəfdə edildi. Bəs o Timuran? Timuran ki, çıxırdı yola tərəf, çağırır ki, gəbi dən bura. Telefonu çıxartdı ki, dedim ağa lazımdır, yolun qırağına. Telefonu çıxartdı ki, babşım çüvüzdə gəldi. Təzim bunlar Orxanla kim mənim bölümdən keçdi, mən elə buralardaydım, onlar dedi arxadaş. Mənim bölümdən keçdilər, qardaşla qabaqdılar, biraz sürətlə girdi. Hansı istiqamət yerdir? Düz, yola tərəf, gəldiyimiz istiqamətə. Anar və sükan arxasında olan şəxs Orxanın üzərinə gediblər. Yumruq zərbələri vurub onu yerə yıxıblar. İlkin onlardan birini çiynindən tutub geri çəkib, lakin müvazinətini itirərək maşının arxasında yerə yıxılıb. Mən kimi dönəndə gördüm ki, dalaşdılar. Zibirliyin arxasından getdi birinci oğlan ayırdım. İlkindən dalaşan, çiynində yəni. Ayırdım, qaldırdım. Durdu, yumruq atdı. Yumruq atdı, əlin zadını saldım aşağı. Təzdən başladı, yumruq atdı mənə. Keçdi o birisi. Təzdən yenə ilkin vurmalı. Bunlar tez-tez getdilər, Orxanla ilkinə dalaşındadır. Mən də yavaş-yavaş getdim. Sigaret satdı, yandım, yandırdım, biraz vaxt itirdim. Bunlar ki, aralaşmışdılar məndən. Sonra düz getdik, döndük, necə edəmək. Burada yandım, mən sigaret yandırdım. Bunlar da qabaqda girdilər. Kim, qabaqda kim gedir? O oğlan getmişdi ki, Orxanla ilkində gözdən itmişdilər. Təqribən nə qədər məsafə olandırır? Onları ki, mən görmürdüm. Bura çatanda nə oldu? Bura çatanda ki, səs eşitdirdik ki, dalaş eşitdir. Dalaş eşitdir, səs eşitdir. Dalaş eşitdir. Yavaş-yavaş buradan beləntisində getdik. Harada, gəl göstərin.
Buralarda da var şey. Burada kimde var şey? İçinde var. Hansı oğlu var? Bir de Timur'a. Timur'a. Bunu kaldırdım ayağına. Hansı vaziyetteydi? Yerde ilçin altındaydı, bu da üstündeydi ilçin. Bunu kaldırdım ayağa, beli tuttum, ben yumurtadan, başladı yumurtadan. Ama ben de elin zadını bile saldırdım aşağı. Elin saldım aşağı, başladı yine fırmağa. Ben deyirəm ki, eləmədilər. Yalvar gördüm, neyse sonra geldi oradan təzən cümlü ikincisine fırmağa. Ben de fırlandım da eləmişim. Haradan? Buradan. Vüqar Babayevin sözlərinə görə, qaranlıq olduğundan sanki anarın əlində hansısa əşyə görür və bu səbəbdən bıçaqla ayağına bir zərbə vurub ki, ondan aralansın. Sonra qarşısına çıxan Ziyada da xəsarət yetirib. Mən də qaçdım fırranım zibilliyin qabağı ilə. Zibilliyin qabağı ilə qaçdım, bıçağa götürdüm, cimdən çarptım. Gördüm ki, oturub ilkin üstü ilkin vurur. Ayağımdan vurdum. Sonra təzən gördüm o tərəfdə, o bir soğuk Orxan döyür, Orxan qışqırırdı. Getdim birinci ayırmağa, gördüm ayrılmır. Onu da ayağımdan vurdum. Buradan fırlandı. Hara geçiyoruz. Burada yine ilkin burada. Ha, burada. Geldim bıçağı açmıştım. Orxan oradaydı. Orxan Cilo tarafta da. İkinci adam var burada. Kimden dolaşıyordu? Tamam edin. Burada geldim bıçağı açmıştım. Dibinden çıkartmıştım. Geldim burada tırnağım. Bunu tırnağım bir an buldum. Şu taşıdım biraz burada bir an oralarda. Sonra keçdim Orxanla dalaşan aralamağa. Araladım, gördüm aralanmış. Ona da vurdum. Ətrafda kimlərsə vardı mı? Yadıma gələn. Birinci bıçağla kimi vurdunuz? Birinci bıçağla kimi vurdunuz? Burada ilkinlə dalaşan mən çiğnlə. Orxanı çiğnlə. Orxanı çiğnlə. Birinci onu vurdunuz. Sonra? Sonra mı? Sonra da qaçdınız. Və bıçağı neynədiniz? Bıçağı kullanma aşağı zibirliyəm. Aşağı zibirliyə harada? Buradan 250-300 metr aşağıda. Göstərə bilərsən. Tabii. Orxanla birlikdə ərzaq mağazasının qarşısından ilkini qolundan tutub yaşadığı evə aparıblar. Hadisədən 2 gün sonra dayısı oğluna zəng edəndə qohumu davada xəsarət alan anarın öldüyünü və polis əməkdaşlarının onları axtardığını deyib. Buna görə Orxana zəng edib və birlikdə könüllü prokurorluğa gedib təslim olublar. Orxanın altından çıxdım. Çəkildi, xutonun içində qaçdıq. Qaçdı xutuların içində ayrıldı oraya, üçüncü de. Bunu getdim, məhsəl turladım. Buradan çıxmışsınız? Evet. Buradan hara doğru hərəkət elədiniz? Biz bir yer tərəf. Hərəkət edin zahmet olunacaq. Buradan atdınız kutuya. Kutun içində atdınız, yoxsa? Kutun içində atdınız. Sonra? Sonra təzdən qaçdım, həmin çıxdığım istiqamətdə qaçdım. Oradan hara getdiniz? Oradan qaçdım, getdim. O başdan taksi əl elədim. Getdim 28-də. Getdiniz 28-də. Bıçağı, əvvəllə üstünüzə bıçaq gəzdirdiniz? Xeyr. Haradan əldə eləmişsiniz bıçağı? Bıçağı xütordan var, o gedən yolda yerdən tapmışdı. Dalmışdı, tutamışdı burada. Bir həftə qabaq tapmışdı. Bıçağı necə təsvir edirlər? Bu uzunlukta olardı, qalın. Nə formadır, üstündə nəsə bir fərqə alamət var idi? Üstündə naxış var idi, bir də ki, ərəb əlifbası idi. Ərəb əlifbası idi. Üstünüzə həmin vaxtda hansı mobil telefon olur? Öz işlətdiyim mobil telefon, iPhone 8. Harada da həmin iPhone 8? Bıçaqla vurandan sonra, kiməsə bu arada məlumat vermişsiniz? Xeyr, heç kim. Heç kimdən telefonum olmayıb danışmağa. 2 gündən sonra əlaqə saxlamışam deyiblər. Kim əlaqə saxlamışsınız? Daimoğlu ilə. Daimoğlu da deyib ki, rəhmətə ölübdür həmin adam. Qorxmuşam, telefonda hə, yaxşı deyib söndürmüşəm.
Təzədən yığmışam Orxan atasına ki, deyim ki, bəs Orxanla belə bir iş törətmişik də, Orxanla dalaşmışıq, mən vurmuşam. Orxan atası mənə dedi ki, bəs belə-belə. Dedim, xəbərim var, onun üçün yığmışam. Təzədən dedi ki, dedim, geyirəm təslim olmalı. Dedi ki, maşını göndərirəm sənin arxanıza. Ged o, gəlib səni götürsün, gedin vəkillər bürosuna. Vəkillər bürosuna vəkil danışırdı. Gəldim sonra prokuratura özüm təslim oldum. Təqsirləndirilən Orxan Binnətov bildirib ki, hadisə yerindən qaçdıqdan sonra atası ağır xəstə olduğundan qorxudan evə getməyib. İki gündən sonra evlə əlaqə saxlayanda bıçaqlanan şəxsin öldüyünü və polislərin onu axtardığını öyrənib. Prokurorluğa gedib təslim olanda bildirib ki, hadisə vaxtı heç kimi bıçaqla vurmayıb. Əksinə, davada özü müxtəlif dərəcəli xəsarətlər alıb. Təqsirləndirilən İlkin Xəlilli bildirib ki, evdə anası paltarlarının çirkli olduğunu görüb, dalaşıb-dalaşmadığını soruşub. O da yıxıldığını söyləyərək paltarlarını soyunub və yatıb. Səhərsi gün məhəlləyə çıxanda eşidib ki, axşam dalaşdıqları oğlanlardan biri ölüb. Polislərin onu tutacaqlarından qorxduğuna görə evə qayıtmayıb və parklarda gecəliyib. Yazınız haqqınızda dediniz, amma burada yəqin ki, unutduq deməyi. Burada hansı anda o sizə dedi ki, baş 300-də gəldi? Mən ona dedim ki, lazımdır. Nə çıxırıq yolun qırağına? Bu anlayıq olaraq. Dedim ki, yolun qırağına çıxırıq. Mən bildim ki, o ümumiyyətlə dava eləməkdə Orxanı tək çağırır. Mən dedim ki, lazımdır. Mən bir dənə səbir ol, çiyin-çiyinə dək. Burada nə var ki? Qaçı baş 300-də gəlir. Telefonu götürdü, həmin moment qoydu qulağına. Telefonla danışdı, gəlin mən düşürdüyümüz yerə. Növbəti sualım, gəldi hadisə yerinə, yenə yazılı izahatınızı mənə də istirakimdə vermişsiniz. Orada bir nüansı ki, qeyd eləmişsiniz orada ki, siz o yəni siz ona bıçaqla vurmamışdan qabaq ona nəsə sözlər demişsiniz. Nə sözlər demişsiniz? Bir də onları da dedim ki, vurma. Belə, birinci mən başladırmağa əlim belə aşağı saldım. Qoymurdum vursun, amma vururdu. Dedim ki, eləmə də, qurban olma eləmə beləntiyinə. Dedim ki, qanqaraçılıq eləmə də bayram vaxtıdır. Lazımdır. Başladı təzədən mənim vurdu. Keçdi təzədən ilkin vurmağa. Mənim vurdu ki, mən də qorxdum ki, özümü itirdim. Qaçdım biraz sonra yadıma düşdü ki, Orxandan ilkin orada döyür. Mənim yəni məqsədim olmayıb o ağır yaralamaq. Dost ayağından vurmaq olub ki, məqsədim biz qaçaq bunların əlindən. Bunlar vururdular. Yəni, sualım yoxdur. Bəs vurandan sonra niyə qaçdınız? Qorxdum, mən o ilə qaçmaq onlardan. Onlar arasında hər hansı bir mübahisə hərada düşməsi olmuşdur. Polisiyaya təslim olmurdunuz. Qorxmuşum, təslim olmurdum. Sonra mı dedilər, ölübdür, çarə yox idi. Onun üstə təslim olmalıydı, mən başqa çarəm yox idi. Zərər çəkmiş şəxsin hüquqi varisi Eyzam Tağıyev ifadəsində göstərib ki, oğlu Anar həyat yoldaşı ilə Bakıda Xutor adlanan ərazidə kirayədə yaşayıb. Oğlu orta məktəbdə 6-cı sinifdə oxuyan vaxtdan karate idman növü ilə məşğul olub. Yeni Yasamal massivində taxta sexi icarəyə götürüb işlətməklə ailəsini dolandırıb. Axırıncı dəfə onu dekabrın 28-də rayona gələndə görüb. Yanvarın 5-i saat 12 radələrində oğlu Ramal qardaşının naməlum şəxs tərəfindən vurulduğunu bildirib. Bunu eşidib Bakıya gəlib və patoloji anatomiya şöbəsindən Anarın meyidini təhvil alıb. Oğlunun heç kimlə ədavəti olmayıb. Şahid Ziyad Əkbərov bildirib ki, taksi fəaliyyəti ilə məşğul olub. Anar Tağıyevlə 10 ilə yaxındır dostluq edib. Yanvarın 4-ü saat 23 radələrində Anar dayandığı asan xidmətinin qarşısına gəlib və avtomobilinə eləşib. Bir az söhbət edəndən sonra deyib ki, onu evə aparsan. Gecə saat 1 radələrində dostunu küçədə düşürtdüyüdən sonra çıxıb gedib. Heç bir problemi olmayan Anar 4-5 dəqiqədən sonra zəng edərək ondan tez həmin yerə qayıtmasını xahiş edib. Ünvana çatanda dostunun küçədə 2 nəfərlə dayandığını görüb. Avtomobili saxladıqda Anar ön, daha bir şəxs arxa oturacağa eləşiblər. Dostu üzünü ona tutub maşını sürməsini bildirib. Elə bu vaxt arxada oturan oğlan qapını açıb, lazım gəlsə, elə burada danışa biləcəklərini deyib. Anar avtomobildən düşən kimi başı ilə Orxanın sifətinə zərbə indirib. Onları ayırmaq üçün maşından çıxanda tanımadığı şəxs onu arxadan tutub. Anarla əlbəyaxa olan Orxanı ayırmaq istəyəndə hamısı müvazinətini itirərək yerə yıxılıb. Vüqar yerdən qalxaraq qəflətən onun sağ ayağına arxa tərəfdən zərbə indirib.
bıçaqla vurulduğunu ehtimal edib. Qarşısında uzanmış Anara baxdıqda onun da şalvarında qan ləkələri görüb. Buna baxmayaraq hər ikisi ayağa qalxaraq yenidən dalaşmaqda davam ediblər. Həmin şəxslər qaçandan sonra öz avtomobili ilə kliniki tibbi mərkəzə gedib. Xəstəxanaya bir az qalmış, Anar artıq ona cavab verməyib. Ora çatanda həkimlər dostunun öldüyünü bildiriblər. Şahid Ramin Mustafayev bildirib ki, qohumu Zabil Əliyevin icarəyə götürdüyü avtoyuma məntəqəsində işə nəzarət edib. Yanvarın 4-ü Kamil Rəhimov və Talih Rzayev gecə növbəsində olublar. Polis əməkdaşı zəng edərək, sahibi olduğu məntəqənin yanında hadisə baş verdiyini, bununla əlaqədar müşahidə kamerasına baxmaq istədiklərini deyib. Çatanda orada çoxlu sayda polis əməkdaşlarını görüb. Onun iştirakı ilə məntəqədəki kameranın görüntülərinə baxış keçirilib. Şahid Talih Rzayev bildirib ki, 2019-cu ilin noyabr ayından Rəsulzadə qəsəbəsində 24 saat fəaliyyət göstərən avtoyuma məntəqəsində yuyucu işləyib. Gecə saat 1 radələrində Kamil adlı iş yoldaşı ilə obyektin içərisində oturub yemək yiyərkən səsküy eşidiblər. Dərhal çölə çıxdıqda zibil qutularının yanında ağ rəngli Hyundai markalı avtomobilin dayandığını və arxa hissəsində 4 nəfərin yerdə süpürləşdiyini görüb. Məntəqə tərəfdə olan 2 nəfərin üst başı qana bulaşıb, sonra digər 2 nəfər hadisə yerindən qaçıb. Təcili yardım briqadası gəlmədiyindən axsıyaraq hərəkət edən oğlan yoldaşını avtomobilə oturtmaq istəyib. O və yoldan keçən vətəndaşlar köməkləşib, yerdə uzanan şəxsi arxa oturacağa uzatıblar. Sürücü özü sükan arxasına yerləşib və maşını idarə edərək xəstəxanaya yollanır. Şahid Vüsal Mehrəliyev bildirib ki, yanvarın 5-nə keçən gecə idarə etdiyi Mercedes markalı avtomaşını avtoyuma məntəqəsinə gətirib. Zibil qutularının qarşısında dayanan və sərnişin qapısı açıq olan Hyundai markalı avtomobilin salonundan söyüşlər eşidib. Qəsəbə sakini kimi tanıdığı Orxan adlı oğlan düşüb, maşının arxa hissəsinə keçir və orada tanımadığı 2 nəfərlə dalaşmağa başlayır. Məntəqə ilə üzbəüz 9 mərtəbəli binada olan mənzillərdən birinin pəncərəsindən qadın mübahisə edənlərə nalayıq ifadələr işlətməməsini və polisə zəng edəcəyini deyib. 4 nəfər bir-biri ilə dartışıb yerə yıxılsa da, kimin kimi vurduğunu dəqiq görməyib. O, avtomobili yuduzdurmaq fikrindən daşınıb, piyada yaxınlıqda yerləşən evinə yollanıb. Bir müddətdən sonra marketə gedəndə məntəqənin yanında dayanan polis əməkdaşlarından dalaşan şəxslərdən birinin öldüyünü öyrənib. 2020-ci il aprelin 10-unda Orxan Binnətov və İlkin Xəlilinin barələrində seçilmiş həbs tədbiri ev dustaqlığı qəti imkan tədbiri ilə əvəz edilib. Kompleks ambulator məhkəmə psixoloji ekspertizasının rəyinə görə Vüqar Babayev fizioloji affekt halında olmayıb. Onun əməli Cinayət Məcəlləsinin 21-ci anlaqsızlıq maddəsinin təsiri altına düşmür. Məhkəmə iclasında Vüqar Babayev, Orxan Binnətov və İlkin Xəlilli özlərini qismən təqsirli biliblər. Zərər çəkmiş şəxsin hüququ varisi təqsirləndirilən şəxslərin ağır cəzalandırılmasını xahiş edir. Zərər çəkmiş Ziyad Əkbərov bildirib ki, onlara qarşı şikayəti və tələbi yoxdur. Məhkəmə nəticəyə gəlib ki, Vüqar Babayev Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda 221.3-cü xuliqanlıq silahdan və ya silah qismində istifadə edilən əşyaları tədbiq etməklə törədildiyi də maddələri ilə Orxan Binnətov və İlkin Xəlilli isə Cinayət Məcəlləsinin 221.2.1-ci xuliqanlıq bir qrup şəxs tərəfindən törədildiyi də maddəsi ilə təqsirli bilinərək qanunla müəyyən edilmiş qaydada cəzalandırılmalıdırlar. 2021-ci il mayın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüqar Babayev 10 il müddətinə azadlıqdan məhrum olunub. Orxan Binnətov və İlkin Xəlilliyə 1 il 10 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin edilib.